can't focus on what needs to get done. I'm on notice, hoping that you don't run. You think I'm tepid, but I'm misdiagnosed. Cause I'm a tamam dostlar, bugünkü vlogumda size kısmet olmayan olacak. Bilirsiniz ki çalıştığım kadar, vaxt tapdığım kadar özümü sevmem. Çünkü bazen önemli değerlerde öyle bir durum var ki, daha gerek göz önünde olsun, daha kulluğunda olsun ki tərk geriye doğru gitmesin. Ben haradasa 6 ay bundan evvel xüsusi kulluqlar eləmişdim. Çünkü eləməsəydim, vurguladım ki dərimin bu hissəsi, üzümün yan hissəsi həddindən artıq boşluqlar yaranmışdı. Dərimdə yəni həddindən artıq sallanmalar hiss olunurdu. Və belə qərara gəldim ki həkim kosmetoloq Aykan xanımın yanına gəldim. Haradasa bilmirəm nə qədər çəkdim müalicəm. Amma həmin o müalicə ərəfəsində istədiyim nəticəni aldım. Amma davamlı gəlsəydim daha gözəl nəticəni alardım. Məsələn mən illərdir çox da dərindən eləmədiyimi görürüm. Tabii ki bir dəfə eləyirdim, üstündən keçirdi 5-10 gün, nə bilim 5 ay, 3 ay və daha sonra eləyirdim. Və təbii ki dəri ümumi müalicə olunurdu. Aykan xanım dedi ki, sənin dərin iynələrə, məsələn o terapiyalara sanki susuyub. Yəni nəyi istifadə eləyirəmsə həmən özünə çəkir. Yəni o qədər dəri dərindən qulluq olunmur deyə. Və 6 aydan sonra yenidən gəlsən daha yaxşı olar. Və mən oturdum, özüm düşündüm ki, birbaşa təsirdən əlavə mənim və bu dəqiqə çox popülyardır. Əslində bu illərin bir prosedurudur, amma indi sanki bütün tibb elmində təbabətdə istifadə olunur hüceyrə yenilənməsi, PRP, plazma lifting. Və mən də düşündüm ki, 30-dan sonra nə lazımdır? Dərini yeniləmək lazımdır. Və mən öz hüceyrəmi, dərinindəki hüceyrəni yeniləmək qərarına gəldim. Çox gözəl effekti var. Mən bunlar haqqında danışa bilərəm, çünki araşdırmasını aparıb gəlmişəm. Amma yaxşı olar ki, həkim kosmetoloqumuz daha ətraflı özü məlumat versin. Gedək, yeni başlayaq. Xoş gördük Aytan xanım. Bir qədər əvvələ sizdən danışırdım. İlk prosedura başlayanda, yəni belə əslində qalmışım görəm nə dərəcədə effekti olacaq, baxmayaraq ki, sizi araşdırıb gəlmişdim. Effekti o qədər gözəl aldım ki, davamı gəlmədi. Amma gələndə faciəvi şəkildə gəlmişdim ki, dərim həddindən artıq sallanır və dərimdə çox problemlər var və bu dəfə araşdırdım. Kökündən təbii ki biz inyeksiyalar eləmişdi və araşdırdım ki nə eləyək, plazma lifting və baxmayaq ki plazma lifting illərin prosedurudur. İndi kosmetologiyadan yanaşı terapiyalar var, diz terapiyaları var, sonra ginekologiyada hüceyrə yenilənməsinə qədər istifadə olunur. Hər şeydən informasiyanız var. Yəni bugün adı bizdə deməli plazma lifting deyil. Pasiyentlər çox deməli kosmetoloqa müraciət edirlərsə, əlbəttə ki, RegenLab haqqında çox eşidiblər. Aha. RegenLab matrixli tərkibində gyaluron qoşusu var. Çox gözəl bir çox. Ayda flakona görə dəyişir də, yəni full plazma. Əlbəttə, bax məndən xanımlar gəlirlər soruşurlar ki, o misal üçün 250-280 manata plazma lifting olar. Probezkadan asılıdır. 50 manata da var, 70 manata da var. Probirkanın tərkibindən asılıdır. Probirkanın zavodundan asılıdır. Aha, bir dənə yaxından şey. Görsədə, yəni onun içində mayələr mi var? Aha, aha. Yəni bunun içində bu ən tanınmış RegenLab probirkalarıdır. Matrix RegenLab probirkalarıdır. Tərkibində gyaluron turşusu var. Yəni hər şey göstərilib burada. Həm probirkanın probirka plazmanın çox olduğu bizə çox əlverişlidir. Niyə görə? Yəni həm alın nahiyəsinə, həm üz nahiyəsinə, həm dekolteyə, həm boğaz nahiyəsinə vurmaq olur. O 10 milli çıxır tərkibi. Həm də ki, gözəl nəmləndirir. Bir də ki, ən gözəl üstünlüyü ondan ibarətdir ki, ayda bir dəfə vurmaq olan, 3 dəfə. Aha, digər prosedurlarda? Digər, misal üçün, adi probirkalarda həftədə bir dəfə, ya da ki, ayda iki dəfə, 4-5 seans olur. Aha, bu artıq 4-5-i özündə cəmləyib. Bu, 3 dəfə yetərli olur. İldə bir dəfə 3 seans. Hələ deyə çox gözəl hüceyrəni yeniləyib, cavanlaşdırır. Çox gözəl, dəri cavanlaşma, toxuma bərpası,
sonra üzün əmlənməsi, üzüm parıltısı, məsamələrin yığılması, sonra aknədən sonra yaranmış çapıqların müalicəsi, xlazma, çox... Aydan xanım, siz hazırlığa eləmişsiniz? Aydan xanımın dərisi həqiqətən də parıldır, sanki... Maskanı bizə icazə vermirlər çıxartmağa, ona görə maskası, maskayla işləyirik. Bir saniyə uzaqdan bir zəhmət olmasa, dərinizdə həddindən artıq nəmlənmə var, parlaqlıq var. Dəri nəmlidir, yəni dərimə hər il qulluq edirəm. Xanımlar deyirlər ki, siz nə edirsiniz? Yəni protokolla getsək, yəni çox şey etmiyorlar, amma müəyyən bir şeylər var ki, onlar vacib edir. Çox gözəlsiniz. Sizə baxdıqca da insan qulluq eləmək istəyir. Deməli, aparatından keçmək lazımdır. Heç olmasa iki seansa bölüb, yay, qış müalicəsi etmək lazımdır. Bioritilizasiya mütləqdir. Bioritilizasiya tərkibində gyaluron turşusu var. Gyaluron turşusu da nəmləndirir. Üzü qurumağa qoyulur. Üz quruyanda statik qırışlar əmələ gəlir. Üz qocalır. Yəni ona görə də hər zaman deyirəm ki, heç olmasa imkan yoxdursa, qışda yüngül pinik prosedurları. Pinik prosedurları da xanımlar elə bilər ki, üz dəri soyulur. Elə indi bu dəqiqə pinik prosedurları var ki, onlar nəinki dəri soyulur, hətta dəri nəmlənir. Yəni soyulmamış. Bəli, yəni bugün pinik edib səhərsi günü işə çıxmaq olar. Hazırda centrifugadadır. Qandan plazma ayrılır. Mən keçdilər. Keçmə prosesimizi çəkməsəm də. Bax belə. Birinci prosedurum bitdi. Və özümü çox rahat hiss edirəm. Ola bilər qızartılar var. O da 2 saat ərzində solacaq. Və deyərdim ki, ilk seansdan dərimdə nəmliliyi hiss edirəm və qızartı da o deməkdir ki, qan dövranı artıq yaxşı gedir. Növbəti prosedurlarda da mütləq çəkəcəm, sizinlə bölüşəcəm. Məncə düzgün seçim edirəm. Düşünürəm, siz də düzgün seçim edərsiniz. I can't focus on what needs to get done. All my notice open that you don't run. You think I'm tepid, but I'm misdiagnosed.